Soçidə bir nəfər Rusiya hava yollarına məxsus sərnişin təyyarəsini qaçırmağa cəhd edib. Belə ki, 31 yaşlı Aleksey Soçinin Adler rayonundakı hava limanının binasından uçuş enməz olağına qaçaraq Sankt-Peterburqa uçmalı olan Airbus A320-yə minib. Heyət üzvlərini partlayışla hədələyib, özünü və oturacaqları yandırmağa cəhd edib. O, təhlükəsizlik qüvvələri tərəfindən zərərsizləşdirilib və hüquq mühafizə orqanlarına təhvil verilib. Hazırda polis tərəfindən dindirilir. Hadisə zamanı xoşbəxtlikdən salonda sərnişin olmayıb və təyyarə uçuşa hazırlaşırmış. İnsidentlə əlaqədar uçuş 3 saat gecikib.